Salam uşaqlar. Bugünkü dərsimizin mövzusu halogenlərin insan həyatında vacib rolu nədir mövzusudur. Bugün biz sizinlə halogenlərin insan həyatında vacib rolu mövzusu ilə tanış olacaq. Mövzu ilə tanış olmaq üçün ilk öncə təqdimatımı aşağıdakı suallarla başlamaq istərdim. 1. Halogenlər insanlara nə üçün lazımdır? 2. Halogenlərin insan orqanizmində vacib rolu nədən ibarətdir? 3. Hansı qidalarda mikroelementlər olan halogenlərə rast gəlirik? Gəlin öncə halogenlər ailəsinə daxil olan kimyəvi elementləri nəzərdən keçirək. Halogen sözünün latın dilində tərcümədə mənası duz əmələ gətirən deməkdir. Halogenlər bildiyimiz kimi dövrü sistemin 7-ci qrupunun əsas yarım qrup elementləridir. Halogenlər ailəsinə fluor, xlor, brom, yod kimi kimyəvi elementlər və ya qeyri-metallar daxildir. Gəlin, hər bir halogenin ayrılıqda insanların həyatında vacib rolundan söhbət açaq. Fluor insan orqanizmində və onun toxumalarında mühüm rol oynayır. Əsasən, sümük, diş, saç və dırnaqların əsas tərkib hissəsini təşkil edir. Fluorun insan orqanizmində olmaması diş xəstəliyi olan kariyesin yaranmasına səbəb olur. İndi isə fluor haqqında bir tarixi faktı sizin diqqətinizə çatdırmaq istərdim. İkinci Dünya Müharibəsindən sonraki dövrdə bəzi Amerika Birləşmiş Ştatları şirkətləri tərəfindən Fransaya xarici pivə idxal edilmişdi. Uzun müddətli nəqliyyat zamanı bu içki öz keyfiyyətini çox tez bir zamanda itirdi. Belə vəziyyətdə pivənin sabit kimyəvi xüsusiyyətlərini qoruyub saxlamaq üçün bu içkiyə bir az fluorid turşusu H-fluor əlavə edildi. Bundan sonra pivə tez bir zamanda öz dadını və keyfiyyətini qoruyub saxladı. Lakin bir müddət keçdikdən sonra Fransada xarici pivəni sevənlər arasında diş minasının çürüməsi, kariyes kimi diş xəstəliklərinin yaranması hadisəsi qeydə alındı. Digər halogen olan xlor haqqında bildiklərimizi və bilmədiklərimizi araşdıraq. Xlor insan orqanizmində qan plazması, limfalar və su balansının saxlanmasını təmin edir. Xlor zəhərli qaz olduğu üçün tənəffüs yollarını qıcıqlandırır. Yadda saxlamaq lazımdır ki, onun böyük miqdarı ilə tənəffüs etdikdə ölümlə nəticələnir. Bundan başqa, xlor maddələr mübadiləsi və mədə şirəsində turşuluğu təmin edən xlorid turşusunun alınmasında böyük rol oynayır. Mədə şirəsinin tərkibində olan xlorid turşusunun qatılığı 0,3% olur. Elə bu səbəbdən mədə şirəsində turşuluğu az olan xəstələrə xlorid turşusu məhlulunu qəbul etmək məsləhət görülür. Sutka ərzində insan orqanizmi 2-4 qram tərkibində xlor olan qida məhsulları qəbul edir. Buna görə də yadda saxlamalıyıq ki, bəzi yeməklərə çox miqdarda duz tökmək olmaz. Çünki bəzi qida məhsullarının, o cümlədən ət, süd, çörək, zeytun, çuğundur və dənli bitkilərin tərkibində məhz xlor mikroelementi var. İndi isə gəlin, digər halogen olan bromun insan orqanizmində vacib rolunu araşdırıb öyrənək. Brom insan orqanizmində beyin, qan, qaraciyər və böyrəklərdə yerləşir. 70 kiloqram çəkili insan orqanizmində 260 milliqrama qədər brom olur. Brom əsasən beyində daha çoxdur. Əsəb sistemi xəstəliklərinin, nevroz kimi əsəbi xəstəliklərin müalicəsində sakitləşdirici kimi brom birləşmələri geniş istifadə edilir. Bəs görəsən, brom və yoda harada rast gəlmək olar? Brom və yoda dəniz suyu və buruq sularında rast gəlmək olur. Yodun duzları əsasən dəniz yosunları
və laminariyanın tərkibində olur. İndi isə gəlin sonuncu halogen olan yod və onun insan orqanizmində vacib rolu ilə tanış olaq. Yod insan orqanizmində qalxana bənzər vəzinin düzgün formalaşmasında mühüm rol oynayır. Yod çatışmamazlığı məhz insanda zob xəstəliyinə səbəb olur. 70 kilogram çəkili insan orqanizmində 25-30 milliqrama yaxın yod olur. Yod və onun birləşmələri zob xəstəliyinin müalicəsində istifadə edilir. Yod insanın sinir sisteminə sakitləşdirici təsir göstərir. Bundan başqa, yod tinkturası, yəni yodun spirtdə məhlulu tip sayəsində dəridə yaraların dezinfeksiyasında geniş tətbiq edilir. Beləliklə, biz bugün sizinlə halogenlərin insan həyatında vacib rolu mövzusu haqqında bildiklərimizi və bilmədiklərimizi araşdırıb öyrəndik. Sağ olun, diqqətiniz üçün minnətdaram.